65 yaşlı eş var yoldaşlar, 65 yaşlı eş var. 50-65 aralığında, yaş aralığında olan şəxslər üçün bir illik iş təcrübəsi varsa heç olmasa, Balaxanı Mehdibat yolunda bir iş var yoldaşlar, bağban işidir. Koroğludan şirkətin avtobusu da gedib gələ bilirsiniz həmin avtobusdan, yəni belə deyim, servisləri də var. Bəs nə iş görürsünüz yoldaşlar? Kiçik bir bağ sahəsidir. Həmin bağ sahəsində ağaclara qulluq edirsiniz, suluyursunuz, buduyursunuz. Və paralel olaraq da əsas giriş qapısına və şirkətin yük maşınlarına nəzarət edirsiniz. İş saatı saat 9-dan 6-ya kimidir. İstirahət gündə bazar günüdür. 500 manat civarında olan belə bir iş var yoldaşlar. Bu işə də müraciət etməkdə dəstək istəyirsinizsə, və yaxud da digər işlərlə də tanış olmaq istəyirsinizsə, ümumiyyətlə iş tapmazsa səətini çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harada görürsünüzsə, kanala daxil olun, Toğrul Hacıbadə kanalı. Kanala daxil olduqdan sonra diqqət eləsəniz, profildə əlaqə vasitəsi var. Həmin əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz.